Sabahın xeyir Azərbaycan, mən sizi Qusardan salamlayıram. Müasir dövrümüzdə alternativ enerji müstəsna rol oynamağa başlayıb, elə süjetimin qəhrəmanı da gördüyünüz bax bu təsərrüfat sahəsində istifadə etdiyi bütün texnikaları məhz günəş enerjisi vasitəsilə işə salır. Qusarın Aşağı Ləgər kəndindən olan fermer Bəhruz Şıxbalayev təsərrüfat sahəsində günəş panelləri quraşdırmaqla alternativ enerji əldə etməyə nail olub. 5 il əvvəl bu təcrübəyə başlayan təsərrüfatçı elektriklə işləyən bütün texniki avadanlıqları, ərazinin işıqlandırılmasını və digər texniki məişət cihazlarını yalnız günəş enerjisi ilə qidalandırır. Biz bu təsərrüfatı yaradanda burada elektrik enerjisi yox idi. Elə bil ki, kənddən bura 4 kilometr yarım yoldur, elektrik xəttləri, elektrik oradadır, burada yoxdur. Təsərrüfatı yaradandan sonra da elə bil ki, elektrikə ehtiyacımız oldu. Ehtiyacdan günəş panellərini quraşdırmağı məsləhət bildik, onları quraşdırdıq və onlardan 2.2 kilovat enerji götürürük. Fermer alternativ enerjinin həm ekoloji, həm də iqtisadi baxımdan səmərəli olduğunu bildirir. Bir dəfə doldurulan enerjilə 40-50 kilometr yol gedə bilir. Rahatdır, yanacaq yandırmır, əlavə benzinə, solyarkaya pul ödəmirik enerjilə, öz enerjimizlə. Ərazidə elektrik qidalandırma mənbəyi quraşdıran təsərrüfatçı bağçılıqda istifadə edilən elektrik avadanlıqlarının sayını da artırıb. Elektrik enerjisi ilə işləyən budama qayçısı onun işini xeyli asanlaşdırıb. Qayçı 26 voltla işləyir. İşləməyi rahatdır. 2 saat ərzində dayanmadan işlədirəm. 2 dənə batareyası var. Bir gün ərzində 100 ağac budamaq olur. O biri qayçı ilə 30-40 ağac güclə budayırsınız. Artıq zəruri dəmir konstruksiyaların quraşdırılması zamanı istifadə edilən texniki avadanlıqlar da alternativ enerjinin hesabına işə salınır. Yetər ki, günəşli günlər üstünlük təşkil etsin. Səmərəli istifadə edirik. Bolqarqadır, nədir, dirəldir, onları qoşmuruq sərin havada. Günəşli havada çox işlədirik. Mütəxəssislər bildirir ki, ölkəmizin ərazisində günəşli günlərin sayının çox olması günəş istilik enerjisindən istifadə üçün əlverişli imkanlar yaradır. Bugün günəş enerjisindən istifadə etməklə sənaye və kənd təsərrüfatındakı enerji tələbatını ödəmək mümkündür. Təsərrüfatını daha da genişləndirmək istəyən fermer də yaşıl enerji mənbələrinin sayını da artırmaq barədə düşünür.